Demokrasiya İnstitutunun direktoru, hüquq müdafiəçisi Leyla Yunus bugün saxlanılıb. Səhər saatlarında baş prokurorluğa çağırılan Leyla Yunus bir neçə saat burada dindirilib. Daha sonra o, Nəsimi rayon məhkəməsində hakim qarşısında cavab verməli olub. Bir qədər əvvəl məhkəmənin qərarı elan edilib. Cinayət məcəlləsinin dövlətə xəyanət maddəsi, dələduzluq, qanunsuz sənəd saxlama, qanunsuz sahibkarlıqla məşğul olma, vergidən yayma və saxta sənədlər tərtib etmə maddələri üzrə ittiham olunan Leyla Yunus barəsində 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib və o, məhkəmə zalından birbaşa Bakı İstintaq Təcridxanasına aparılıb. Eyni maddələr üzrə ittiham olunan Arif Yunusa isə istintaq müddətində ölkəni tərk etmək qadağan edilib. Xatırladaq ki, prokurorluq Leyla Yunus və Arif Yunusu Ayna Zerkla qəzetinin əməkdaşı Rauf Mirqədirovla birlikdə Ermənistan xüsusi xidmət orqanları ilə əməkdaşlıqda ittiham edir. İstintaqın bundan əvvəl yaydığı məlumatlarda Leyla Yunusun Ermənistana səfərlər təşkil etdiyi, qrantlar alaraq müxtəlif birgə layihələr keçirdiyi qeyd olunur. Hər halda Respublika Baş Prokurorluğunun bu barədə açıqlaması olacaq və biz bu açıqlamanı xəbərçi olaraq sizə çatdıracaq. Amerika